Salam hörmətli izləyicilər, vaxtınız xeyir olsun. Gördüyünüz bu KNAF istiklavatları haqqında sizə məlumat veririk. Bu istiklavatların faydası bundan ibarətdir ki, istini, soyuğu, səsi, nəmi, gəmricilərin qarşısını alır. Və ən əsası da sizin daxili büdcənizi, elektrik enerjisinin itkisinə səbəb olmur. Bu istiklavatın rolu yaşayış yerlərində çox önəmlidir. Ona görə ki, illərlə qazandığımız vəsait bir neçə hissəsi bu elektrik enerjisinə, qaz enerjisinə istilik üçün istifadə olunur. Çoxları buna diqqət etmir, amma çox önəmli bir şeydir. Daxili və xarici izolyasiya üçün çox önəmlidir. Bu istiklavatın rolu təkcə divarlarda deyil, həmçinin patologda, polda, fasadda, təbii ki, fasadda bu istifadə olunmur, bu divarlar içəri divarlar üçündür, pol və patolog üçündür. Fasad üçün ayrıca bu materialdan və biraz da bərk bir materialdan istifadə olunur. Yuxarıda diqqət etsəniz, əvvəlki videolarımızda da gördüyünüz kimi, yuxarıda alçıvanın içərisində də bu istiklavatdan yerləşdirmişik. Məqsəd də budur ki, səsdir, istilikdir, bunlar hamısı hansı yerdə istifadə olunursa o yerdə də qalsın. Gördüyünüz kimi burada divarlara abşivka taxta vurulur. Abşivka taxtanı bu vəziyyətdə vurduqda, gələcəkdə onun arası boş qalır. Gəmricilər, sıçovullar və yaxud ki, bu kimi həşəratlar arasına girir, daxil olur və narahatlıq yaradır. Və bundan əlavə də nəmişlik tədricən taxtanı qaraltmağa doğru gətirib çıxarır. Bu hallarla qarşılaşmamaq üçün qrupumuzla müzakirə apardıq ki, bu abşivka taxtanın arxasına istiklavat yerləşdirsək, daha etibarlı və uzun müddətli ola bilər. Çoxları düşünə bilər ki, bu ilk mərhələdə alınan materialların bir qədər qiymət baxımından çox olması sizin büdcənizə ziyan verir. Əslində, siz biraz qabağı düşünsəniz, görərsiniz ki, əslində biz sizin gələcəkdə sağlam və enerjiyə sərf etdiyiniz pullar ki var illərlə, bunlar sizin büdcənizdə qala bilər. Biz tikinti təmir qrupu olaraq hər zaman məşvərət, məsləhət nəticəsində insanlara bugününü yox, təmirin gələcək haqqında onlara məlumat veririk və təmirin gələcəkdə onlara verdiyi xeyir haqqında məşvərət, məsləhət edib sizə məlumat veririk. Müraciətim ən çox fərdi yaşayış evlərindən istifadə edən, fərdi yaşayış evləri tikdirən, mənzillər tikdirən şəxslərədir. Biz sizin gələcəyinizi düşünürük, övladlarınızın gələcəyini. Çünki övladlarımızın və bizim sağlamlığımız sonda dövlətimizin, xalqımızın, elimizin, obamızın sağlamlığına gətirib çıxara bilir. Biz bugünümüzü yox, gələcəyimizi düşünməliyik. Gələcək sağlamlığımızı və büdcəmizi. Biz tikinti təmir qrupu olaraq bir neçə testlər aparmışıq öz evlərimizdə və digər dostların, yoldaşların evində. Siz il ərzində orta hesabla 150-200-250 manat pul itirmiş olursunuz istilik sistemi ilə bağlı. Bu məlumatlarla sizə fayda vermiş olduqsa kanalımıza abunə olmağı unutmayın. Salam.